daha da çətin olur. Amma indi gəlirik vad hərfinin ümumiyyətdə təcvid alimləri tərəfindən tərifinə biz baxa bilərik. Dilin kənarının böyük bir hissəsi, diqqət edin, dilin kənarının böyük bir hissəsi sağ və sol tərəfdən, həmin tərəfdəki yuxarı azı əzras dişləri deyirlər. Baxın bu dişlərə. Diqqət edirsiniz. İki kəsici diş, sonra yırtıcı, ondan sonra əzras dişləri demək olar ki, gəlir. Əzras dişlərə toxunur və səs tellərinin titrəməsi ilə vat hərfi yaranır. Deməli, dilin böyük bir hissəsi, burada dəyirman dişlər hissəsinə dəyərək ta bu hissəyə qədər, çəp hissəyə qədər və müəyyən qədər də qabaq dişlərin arxasına dilin uç hissəsi də dəyir. Valla, diqqət et, ta bura qədər, yarıya qədər dil örtür demək olar ki. Bu qaydada səs tellərinin titrəməsi nəticəsində vat hərfi tələffüz olur. Yenə təkrar edirəm. Səs tellərinin titrəməsi nə deməkdir? Siz boğazınıza əlinizi qoyduğunuz zaman val arda va vat hərfi deyən zaman görürsüz burada gizilti əmələ gəlir. Ona deyirlər səs tellərinin deməli titrəməsi. Bu qaydada dat hərfi yaranmış olur. Deyilənə görə bu hərf dilin sol tərəfindən daha rahat çıxır. Bunu sizə qeyd elədim. Təcvid alimləri bunu buyururlar ki, sol tərəfdə daha da rahatdır. Dat hərfinin azı dişlərə olan yaxınlığına görə ona deməli dırsi azı dişlər dəydiyinə görə təcviddə ona dırsi, yəni azı dişlər hərfi deyilmiş olur. Bundan əlavə dilin kənarının haffətul lisan, dilin kənarına ki biz haffətul lisan deyirik, haffətul lisan iştirak etdiyinə görə bəzi təcvid alimləri buna nə demişlər? Həffi demişlər. Həmin bu hərfə diqqət etdiniz. Bəziləri dırsi demiş, əzras dişləri, bəziləri də dilin kənarı olduğuna görə həffi demişlər. Yəni dəyirman dişli hərf və dil kənarı hərf demişlər bu dat hərfinə. Deməli dat hərfi qalın, həm də qalın hərflərdən hesab olunur. Həm qalın oxunmalıdır, təfxim, istila və təfxim hərflərindən ibarətdir. Yəni bir sözlə qalın oxunmuş olur. Bu hərf tələffüzünə görə ərəb dilində ən çətin hərflərdən hesab olunur. Bunu da bayaq qeyd etmişdim. Təcvid mənbələri və ərəb dili fonoloqiyasının dediklərinə görə əsasən bu hərfi heç bir dildə, yəni heç bir dildə istifadə olunmayıb. Ona görə ərəb dilin huruf lisanu dad adlandırmışlar. Biz inşallah sifət bölməsində biz hərflərin məxrəc bölməsindəyiz, əziz tələbələr. Sifət bölməsində bu hərfə daha artıq geniş yer ayrılacaq inşallah Allahın izniyle. Deməli, bugün demək olar ki, əksər qariler, bax bura daha diqqətinizi cəlb etmək istəyirəm. Bugün demək olar ki, əksər qariler dat hərfini dolu dəl hərfi kimi tələffüz edir. Aha. Dolu dəl hərfi nə deməkdir? Baxın, ilk öncə qeyd etdim ki, bizə adətən iradlar belə tutulur ki, siz dat hərfin qalın d hərfi kimi tələffüz edirsiniz. Baxın, burada təcvid alimlərinin və ümumiyyətdə qarilərin siz nəzərlərinə baxa bilərsiniz. Diqqət edirsiniz, əksər qariler bu hərfi yəni dəl hərfinin məxrəcində deyirlər. Burada yenə mən şəkilə qayıtmaq istəyirəm. Yenə şəkilə qayıtmaq istəyirəm. Niyə görə qayıtmaq istəyirəm? Həmin bunun daha da rahat bir şəkildə qəbul etməyiniz üçün mən qayıtmaq istəyirəm şəkilə. Əziz tələbələrimiz baxın bura. Burada gördüyünüz sarı damaları görürsüz. Yəni burada həm göy damalar var, həm də sarı damalar var.
Yəni bu onu demək istəyir ki, dat hərfin biz həm kənar, həm də qabaq dişlərin arxa tərəfi damaqda rahat şəkildə tələffüz edə bilərik. Amma şərt qoyur burada. Şərt nədir? Şərt bundan ibarətdir ki, dat hərfi qalın hərf olduğu üçün və burada dəl hərfinin məxrəcidir. Dəl hərfi isə incə hərfdir. Bunu daha qalın ifadə edə biləcəksə, məxrəcləndirə biləcəksə, o zaman təcvid alimləri buyururlar ki, bəli, siz bunu edə bilərsiniz. Dat hərfin qalın şəkildə tələffüz edə bilərsiniz. Bunu bir dəfə də təkrarən oxuyuram. Bugün demək olar ki, əksər qarilər dat hərfini dolu, yəni qalın d hərfi kimi və ya müfəxxəm dəl kimi eyni şeydir. Müfəxxəm də elə daha qalın deməkdir. Dolu partlayışla tələffüz edirlər. Burada yadınızda saxlayın. Şübhəsiz ki, şübhəsiz bu hərf yumşaqdır. Məsələn, baxın, D hərfi, va, fərqləri bilirsiniz nədədir? D hərfində partlayış var. Amma D hərfində isə yumşaqlıq var. Biz nə etməliyik? Əgər bu hərfi dəl hərfinin məxrəcində deyiriksə, yəni qalın D hərfi deyiriksə, o zaman bunu partlayışla deməməliyik. Nə etməliyik? Bunu bir az çəkilmiş formada. Baxın, val-ar-da, da, da. Amma d desək, val-ar-da, da, val-ar-da, darabə. Bu yanlışdır. Bu yanlışdır. Biz çalışmalıyıq ki, dat hərfini yumuşaq şəkildə tələffüz etmiş olaq.